verilişin sponsorları, Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Körpü Mebel. Sen aziz canım, kumra gözlerinle al sene kurban. Ne zaman istesen aziz canım, kumra gözlerinle al sene kurban. Sen müşriğin yanında kal yine sene kurban. İstesen bu canımı al yine sene kurban. Sen müşriğin yanında kal yine sene kurban. İstesen bu canımı al yine sene kurban. Gönlüme sen hicran dağı, gümüş topuğumda kal sene kurban. Gel çeşme gönlüme sen hicran dağı, gümüş topuğumda kal sene kurban. Sen müşfikin yanında kal yine sene kurban. İstersen bu canımı al yine sene kurban. Sen müşfikin yanında kal yine sene kurban. İstersen bu canımı al yine sene kurban. Bəli, sən Müşviqin yanında qal ginən sənə qurban. Ruslan Əbilov bunu əbəs yerə ifa eləmədi. Çox mahnılar var idi ki, amma söylədi verilişdən öncə ki, Mikail, bilirəm ki, sənə Müşviq də deyirlər. Çünki mənim Mikail deyərək işdə belə, məktəbdə də, universitetdə də bu cür deyiblər. Amma məni bütün qohumlar, evdə də, dostlar da Müşviq kimi çağırırlar. O da dedi ki, Mikail istəyirəm, sən Müşviqin yanında qal ginən. Bəli, Müşviq, yəni Mikail Güləddin oğlu Kanal S-ə gəldi. Kanal S-ə gəldi ki, məhz bu məkandan da gəldim gəldim desin tamaşaçılara. Salamlayıram tamaşaçılarımızın hər birini. 5 gün Mikailla. Əslində 5 rəqəmi mənim üçün həm doğmadır, əzizdir, həm də məsuliyyətlidir. Çünki bu 5 var ha. Bu 5-ə görə Mikail o qədər çırpılıb, o qədər döyülüb. Niyə 5 almamısan? Niyə bu gün 4 almısan? Niyə 4 çıxalmışsan, bu 5-ə görə nələr keçmişəm, nələr keçirmişəm, amma hər halda nəticəsi olub ki, bu 5-in sayəsində də 5 ala-ala bütün dərslərimdən, istər həyat dərsindən, istərsə də elə məktəbdə də, universitetdə də, iş yerimdə də mənə elə gəlir ki, kollektiv də məni dəstəkləyər ki, elə hər bir hərəkətimdən 5 almışam. Allah rəhmət eləsin, Bəxtiyar Vahabzadəyə nə gözəl deyib, nə gözəl sözlər yazıb ki, mahnıda zili var, bəmi var səsin. Həyatda yeri var axı hər kəsin, ha, gözlər ağlamasın, gözlər neynəsin sən qaşa verəndə göz qiymətini. Amma sağ olsun ki, Kanal S rəhbərliyi, sağ olsun, var olsun Kanal S kollektivi ki, artıq günlərdir ki, hazırlıq keçirdirdik və var olsunlar, ona görə söyləyirəm ki, qaşa qaş, gözə göz, sənətkara, musiqiyə, poeziyaya öz qiymətini verirlər ki, onlar da mən qarışıq, can dildən iştirak edirik. Var olsun Kanal S və bugündən etibarən adətən belə deyək, axşamlar salamlayırdım mən tamaşaçılarımızı, axşam şovsundan, amma qərara gəldik ki, günorta da salamlayaq, günorta şovsundan elə Mikail Güləddin oğlu gəldim gəldim söyləsin. Dəyəri kollektivin hər birinə eşq olsun, mənlə illərdir ki, bərabərdilər. Bugün də Mikail qrup buradadır, başda Ruslan Əbilov olmaq şərti ilə həftə içi 5 gün Mikailla, bax, Kanal S-də olacaqlar. Kimlər var, kimlər qonaqlarımız? Zatən bilirsiniz, anonslardan hər birinizə bəllidir. Mənə əziz olan, doğma olan qonaqlarım var Mikailin elə ilk verişində. Onlardan biri bugün, hansı çərşənbədir? Yəni, mən bu çərşənbə, su dəqiq, ha, sonra yanlış deyə. Su çərşənbəsi günündə qonaqlarımızdan biri
elə bir təqdimatla gəlib. Elə bir təzdə gələcək ki, bir gözəl müşahidə eləyək, həmin qonağımızı dəvət eləyək. Arzularımız bugün də olub Çin. Çünki Arzu Qarabağlı bizlərlə bərabərdir. Xoş gəlmişsən əzizim, səfa gətirmişsən. Arzu, xoş gəlmişsən. Çox sağ ol, əzizim Mikayıl, təşəkkür edirəm. Salamlayıram hər birinizi. Mən çox şadam ki, bugün yenə səninlə bərabərik. Yenilə səninlə birlikdəyik. Allah sənin bu verilişindən çox-çox xeyir versin. Birinci icazı ver bunu ora. Yox, qoymad. Qonağa gətirmişsən, qoymad. Özdə ürək. Bax, bax. Ürəkdən gəlib arzu. Bu bana qaranquşdur. Bu da yerində. Bu qaranquşdur axı. Nədir bu? Bu qaranquşdur. Yaz quşudur da, nədir? Bu quş başqa quşdur. Amma yaxşı quşdur. Eşq olsun. Arzu, təşəkkürlər. Mən musiqiçilərimizi də salamlayıram, tamaşaçılarımızı da mən salamlayıram. Bugün su çərşənbəmizdir, ilk çərşənbəsidir. Mübarək olsun deyirəm və bütün Kanal S-in əməkdaşlarına, rəhbərliyinə mən deyirəm ki, gözünüz aydın olsun ki, bəli, Mikayıl buradadır. Mən düşünürəm ki, inşallah bu 5 gün, 5 il olar inşallah. İnşallah. Çox-çox xeyirli olsun, çox mübarək olsun, uğurlu, düşərli olsun inşallah. Çünki sən hər zaman bizə və xalqa gərəksən. Təşəkkürlər əzizim. Buyur, əyləş. Hə, bir qonağımız da var ki, deyir ki, dost-dosta tən gərək, tən olmasa gen gərək. O da dostluğu bacarıb. Hansı ki, illər öncəyə mən qayıdış eləyirəm. Kanallarımızın birində kifayət qədər populyar olan bir layihə var idi. Elə demək olar layihələrin adında təbii ki, Xalq Ulduzu layihəsi var idi ki, orada çox say seçmə sənətçilər parladı. Bugün Azərbaycan səhnəsində parlaq ulduza çevrildilər ki, onlardan da biri illərdir ki, dostluq etdiyim və Şəmkirdən birbaşa gəlib. Dünən mən danışanda Şəmkirdə idi. Toydaydın. Maşallah izləyirəm, izləyirəm. Hər gün toydasan, sonra gözə gələrsən. Üzərliyi var aşağıda. Az sonra üzərliyi də gətirərik. Xoş gəlmişsən, səfa gətirmişsən. Raya Həsənova, Raya Şəmkirli. Xoş gəlmişsən. Ay, səni xoş gördük. Həsənova Raya, Həsənov Mikayılın qonağıdır bugün. Bəli, mən də salamlayıram efir qarşısında hal-hazırda bizi izləyən əziz tamaşaçılarımızı. Bayramınız mübarək olsun deyirəm çərşənbəniz. Bugün mən də sevinirəm ona görə ki, mənim əzizim, canım, nətər deyim, qardaşım Həsənovdur da, bu da. Yəni ki, Mikayıl, valla başqa şərhə ehtiyac yoxdur. Sözə ehtiyac olur. Mikayıl harada var, orada kütlə var. Hansı ki, bəli, bizi izləyir. Sonra elə biləcəklər ki, Mikayıl öncədən tapışırıb ki, gələndə məni təriflər. Yo, Mikayıl heç vaxt demir ki, məni təriflər. Mikayıl deyir, görsənən dağa nə bələdçi. Mənim boyda dağ olmuyor, amma eyvim. Valla, niyə nə olub sənə, maşallah. Biraz belə bağlı. Yəni ki, Mikayıl, uğurlu olsun sənə bu gözəl verilişin. Bayaq Arzu xanım da qeyd elədi ki, 5 gün, 5 il olsun. Olacaq da, biz buna hamımız əminik ki, elə də olacaq. Çünki, bilirsiniz, aparıcılıq səviyyəsi var da. Təşəkkürlər, xoş sözlərə görə. Mübarək olsun. Buyur, əyləş, buyur. Çox sağ ol. Hə... İndi kimlər var, kimlər baxır ki, indi söyləyəcəklər ki, balam, biz zəng eləyirik, maşallah olsun, hər gün toylarda, vaxt zaman edə bilmir, amma Mikayılın verilişlərində olur. Bu belə də olmalıdır, bu belə də olacaq. Çünki dostluq ki var, onu tapmaq asandır, amma qorumaq, saxlamaq, o dostluq zəncirini günü-gündən möhkəmləndirmək, bir başqa məsələdir və mən həqiqi mənada, məni izləyənlər də bilirlər, yaxından tanıyanlar da bilirlər ki, say seçmə sənət nümayəndələrini tanıyıram, münasibətim var, amma dostluğum yoxdur. Onlardan biri ilə isə mən həqiqi dostam və xüsusi bir mahnısı var ki, mən istəyirəm o mahnısı ilə gəlsin. Hər birimizin sevimlisi Əflatun Qubadov gələcək!
əsil dostlarıq, biz ayrılmarıq, yaxın dostlarıq, heç ayrılmadıq. Əsil dostlarıq, biz ayrılmarıq, yaxın dostlarıq, heç ayrılmadıq. Salam, hər vaxtınız xeyir olsun. Mənim dəyərli dostum, dəyərli qardaşım. Var olun, təşəkkürlər. Bilirəm ki, zaman, vaxt elədir ki, sizdə bu aralar imkan eləyə bilmirsiniz. Amma o imkan olmasa da belə imkanlaşdırıb gəldiyinizə görə təşəkkürlər. Əsr dostlar üçün imkan tapmaq olur. Var olun, xoş gəlmişsiniz. Xeyirli olsun, uğurlu olsun. Bəli, xeyirli olsun, uğurlu olsun. Baxımlı olsun əsas. Uzun ömürlü olsun sənin verilişin. Təşəkkürlər. Salamlayıram hər kəsi, musiqiçilərin hər birin. Dostlarımız var olsunlar. Buyurun, buyurun əyləşin. Bəli, dostlar var olsun. Bugün verilişimdə ekran vasitəsilə tamaşaçılar zaten görürlər. Telefon nömrələrini bizimlə əlaqə saxlaya bilərlər. Daha yaxından baxım ekrana. 562 şəhər nömrələrindən. 562-21-23 nömrəsi, eləcə də mobil operatorlardan, yəni WhatsApp vasitəsilə də siz 052-191-42-42 nömrəsinə yaza bilərsiniz öz ürək sözlərinizi. Mən bilirəm ki, hazırda Azərbaycanımızın müxtəlif bölgələrindən bizə tamaşa eləyən tamaşaçılarımız var ki, Əflatun Qubadov, Arzu Qarabağlı, Raya Şəmkirli buradadırsa, gözəl mahnılar, gözəl ifadalar olacaq. Bayramımız da mübarək olsun. Bayram bayrama qarışıb bugünləri, su sərşənbəsi. Söylədiyim kimi, belə deyə, mən sərşənbələri dəyişik salıram adlarını da, indi sudur, sonra. Amma axırda mənə gəl, torpaq sərşənbəsi olur, elədimi? Bəli. Torpaq da oyanır. Ha, indi qar əriyir. Sular axır yavaş-yavaş, aram-aram, asta-asta, müqeyd-müqeyd. Bəli, eləcə də bir neçə dəqiqədən sonra, belə deyə, gələn SMS-ləri oxuyacaq. Nə qədər zamanımız var reklamlara qədər? Odur ki, gəlin belə edək, hazırda qısa reklam fasiləsində ayrılaq, mənim təklifim var ki, söhbətlərimiz də olacaq, reklamlardan dərhal sonra Arzu Qarabağlının gözəl bir ifası ilə qayıdış edək, yeni mahnıdır, isti-isti, günortanın bu məqamında reklamlardan dərhal sonra gözəl ifalarına qayıdacaq reklamlar. Gözəldi sevgi aləmi, gəldi məhəbbətin dəmi, qəlb unudub dərdi qəmi. Bir nəfərin xətrinədir, bir nəfərin xətrinədir, məhtəvərin xətrinədir, oyanın xətrinədir.
nəfərin xətrinə də o sonda da deyirsən bəxtəvərin xətrinə də həqiqətən o bir nəfər bəxtəvərdir ki hər şey həmişə o bir nəfərə görə olur ha. Bəli, hər şey onun xətrinə olur. Mikrofon, digər mikrofonu götürək. Aha. Deyək də, yəni əziyyət çəkir. Bu mahnı aşıq musiqisidir. Sözləri də yenə Məhərrəm Astaraliyə məxsusdur. Yazır da yenə bu Məhərrəm. Eşq olsun. Hə, sözləri ona məxsusdur. Elə məclisdə idim. Göndərdi ki, Arzu xanım, bir bu sözlərə bax. Gördüm ki, var. Burada mövzu var. Bir nəfərin xətrinə də əlbəttə ki, qoy bizim həyatımızda, ömrümüzdə olan hər kəsin xətri hər zaman bizim üçün əziz olsun. Amin. Yaxşıların Amin. Xətri əlbəttə Yaxşılar, əlbəttə Yaxşılar. Ki. Amma hərdən bir də görürsən ki, o yaxşı bildiyin, əziz bildiyin, doğma bildiyin birdən elə bir hərəkət eləyir, getmə, oraya, elə bir oraya, söz deyir ki, xətrinə dəyir. Hansı ki, onun xətrinə elədiyin hər şey, o elə bir şey eləyir ki, o sənə xətrinə dəyir artıq. Uman yerdən küsərlər də. Necə? Uman yerdən küsərlər. Bilin, əgər deməli, sən də onu çox istəyirsənsə, onun xətri sənin üçün əzizdirsə, doğmadırsa, deməli, sənin üçün maraqlı olmayan adam, əziz olmayan adam sənə 100 dəfə söz desə, yəni o sənin üçün maraqlıdır, heç xətrinə dəymir, elə buradan alıb, buradan verirsən. Amma əgər onun sənin üçün əzizdirsə, sən onu doğma bilirsənsə, doğma bir kəsindirsə, əlbəttə ki, onun hansısa xırda bir sözü sənin qəlbinə o dəyə dəyir. Bəli, odur ki, kimsə kimsənin xətrinə dəyməsin. Dəyir. Bir söz var, deyirlər, Novruz bayramında hər kəs barışsın, Novruz bayramı küsənləri barışdırır. Niyə il boyu gözləyirsən ki, gəlib Novruz bayramında barışasan? Elə hər gün əzizdir adama, hər gün doğmadır. O da ki, hər günün belə deyək, qayğısını çəkib, belə deyək, daha doğrusu dostların qayğısını çəkib, dostların qədrini bilmək lazımdır. Sponsorların da qədrini bilmək lazımdır ki, mən dəyərli sponsorlarımızı salamlayıram və başlayıram sponsorlarımız haqqında geniş məlumat verəm. Sponsorlarımızdan ilk öncə Sosna şirkəti haqqında danışmaq istəyirəm ki, Sosna şirkəti Azərbaycanın yerli brendidir. Laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, həm də xaricə, topdan və pərakəndə satış edir. Keyfiyyətə də söz ola bilməz. Zaten Sosna şirkətinin adı varsa, demək ki, söhbət keyfiyyətdən gedir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Əlaqə saxlayın. Təşəkkürlər Sosna şirkətinə. Digər sponsorumuz Körpü Mebeldir. Həm yerli, həm də Türkiyə istehsalı olan zövqlü, göz oxşayan evinizi bəzəyəcəyi mebellər həqiqətən Körpü Mebeldədir. Ünvanı çox rahatdır. Xalqlar metrosunun düz yaxınlığındadır və fərqli dizaynla var. Yəni, adətən gedirsən ki, mebellərə baxmağa, görsən, mebellər bir-birinə oxşuyur. Amma həm görüntüdən də bizim tamaşaçılar görürlər ki, keyfiyyətlidir, zəmanətlə təqdim olunur, qiymətlər o qədər münasibdir. Həm kredit şərtləri münasibdir, həm də elə nağd qiymətlə alanda da xüsusi endirimlər olacaq, həm cehiz üçün, eyni zamanda yeni təmirdən çıxmış evi bəzəyəcək, yalnız və yalnız körpü mebeldən olan mebellər ola bilər. 055-585-86-64, 055-388-86-64 nömrəsi aktivdir. Təşəkkürlər körpü mebelə, bəli, zövqün ünvanı, zövqlü mebellərin ünvanı körpü mebeldir. Sponsorlarımıza təşəkkürlərimiz bu qədər və Raya yeni mahnılarla Mən bilirəm ki, bugün bir mahnım var sənin, eşq. O mənim avtomobilimdə də var. Ara sıra qulaq asıram. Can, çox sağ ol, var ol. Gözəl mahnıdır, o da gözəl mahnıdır. Tural Sədaldandır. Amma bugünləri bayram efri olduğu üçün, özdə sənin iki efrində biz istəyirik ki, şən olsun. Əlbəttə, yox, şən mahnılar. Ümumiyyətlə, bayram olsa da, yəni xüsusi önəmli günlər olsa da, olmasa da mənim efirimdə bizə baxan, mənə baxan tamaşaçılar yalnız və yalnız çalçağır istəyirlər. Bəli. Təntənə istəyirlər. Raya, belə deyək, mənim əslim köşüm Qubadlıdandır. Amma istəyirəm bu yaxınlarda bir Cəllabad mahnısı oxuyam. Ya, şeiri yazam sonra oxuyam. Bilirəm nəyə deyirsiniz. Elə yaxın müəllim özdə burada. Yəni, necə baxırsan bu məsələyə? Oxuyum, oxumayım. Oxu, Allah canına Bilmirsən məsələ nədir, elə deyirsən bir sömçə də mənə ver, gözlə. Qoy deyim, elə özü də buradadır. O özü yaxşı bilir ki, neçə illərdir, illərdir. Bayaq dediyinə illərin dostu. Mən
Əflatun müəllim hardan tanıyorum? Təbii ki, el şənliklərindən bizim Şəmkir cəmaatı da doğrudan çox sevir Əflatun müəllimi, həqiqətən. Yəni, barmaq sanı müğənnilər var ki, biz ona həm müğənnilər sevir, elə onlardan biri də Əflatun müəllimdir. Mən efirdə necə oldu dedim o sözü ki, məsələ... Mən başqa şey deyirdim, özün açdı məsələ dedi, ya, mən başqa məsələ deyirdim. Bəli, elə yerinə düşüb, qoy deyim. Ola bilər ki, ola bilər ki, hardasa məndən onun haqqı var, dostumdur. Bizim əzizimizdir, məndən incər, amma inciməsin. Özünə dedim ki, yox, o sözün sahibləri var. Sahibləri var, aydınlıq gətirdi o məsələyə. Yəni ki, Əflatun müəllim bir çox mahnıların ifaçısıdır və sevilir və biz də onu, özü demiş, oxuyuruq toy məclislərində, elşənliklərində. Amma elə dəxilsiz müğənnilər var ki. Məsələn? Çoxdur. Çoxdur, onlar da söz yiyəsi sözünü götürdü, necə lazımdır. Yəni, amma mən şəxsən öz adıma deyirəm, yenə də deyirəm, deyir o, desəm öldürərlər, deməsəm öldürəm. Qardaş, mən şəxsən oxumaram. Düzdür, Azərbaycanın hər bir bölgəsi bizimdir, hamımızındır. Azərbaycan bölgələri... Hansı oxuyaram, sonra oxuyaram da. Biri də var elə efirə çıxır, bir gün də efirə çıxıb, ikinci gün artıq baxıram ki, Şəmkir mahnısı oxuyur efirdə. Şəmkirliyəm. Bu, məncə, şəxsən düz fikir deyil. Yenə də öz işləri doxusunlar. Yox, bu bir şey deyim. Yəni, o mahnının yiyələri var, düz deyil. Bəli, bəli. Bəziləri var da, bəziləri. Hə, bəziləri. Mən mahnılar yazmışam, Şəmkir deyir ki, Biləsifarada mahnı yazmışam, Əli Kirəm dostumuza verdim, oxuyur, mən Ağdaşa mahnı yazmışam, mən Hacı Qabula mahnı yazmışam, mən Zəngilana mahnı yazmışam, Şuşaya mahnı yazmışam, Füzulina mahnı yazmışam. O mahnada bir çox yerin, bir çox rayonların adı qeyd olunurdu, sizi oxuyan mahnıda bir çox rayonların yeri. Amma yenə deyirəm, iki gün Şəmkirə gəlir. İki gündən sonra baxırsan, ay Şəmkir mənim ürəyim, Şəmkir mənim filanım, beymanım. Hə, yəni iki gündür sən çıxmışsan, həm səhniyə, həm də sənətə. Yəni o dediyiniz adamlar ki, var, dediyiniz, bəlkə yaxşı toya düşüblər Şəmkirə. Bu təbii. Deyimlər, bu yaxşı oxuyum. Amma bir şey deyim, Azərbaycanın əksər bölgələri haqqında Əflatun Qubadovun mahnıları var. Özellikle sonda elə... Bildiyimiz Cəllabad mahnı, qolum qan adım, Cəllabad, Arzum Muradım, o köhnə Cəllabad. Bir də yeni Cəllabad mahnınız var ki, kifayət qədər populyarlaşdı. Özdəki mükayə səhə qurban olum. Dedim ki, ay Əflatun mənim, təzə xəbər deyil, sən bunu neçə il bundan əvvəl oxumusan bu mahnıların hamısını. Dedim, qardaş, sənlik bir iş yox deyil burada. Söz yiyəsi, söz yiyələri sözlərini götürdülər. Götürüblər. Bəli. Mən istəyirəm ki, o götürənlər. Götürdüklərini qoysunlar bir kənara, Novruz bayramı gəlir, hər şey yaxşı olsun. Belə də götürəndə bilirsiniz nə var, oxuyurlar, əcəb eləyirlər, mən də əcəb eləyib demişəm. Bundan sonra da oxuyacaqlar, sən də deyəcəksən, yaxşı eləyirlər. Mən deməyəcəm daha, oxusunlar da, mən fəxr eləyirəm ki, mən o zonanın qızıyam və bizim də rayonumuza, Azərbaycanımızın bütün bölgələrinin gözəl-gözəl mahnılar yazılır. Bəli, o mahnılardan... Mən istəyirəm, Rayadan dinləyək hazırda. Amma məndən incirlər, küsürlər ki, sən niyə oxumursan Şəmkir haqqında mahnı? Onu da elə buradan qeyd edeyim ki, bu yaxınlarda, paxıllıqla yox, yəni neçə illərdə istəyirdim oxum, amma deyirdim, yaxşı bir şey olsun. İndi Əflatun müəllim mahnısını çatmasa da, indi görək dənə bir şey əmələ gətirəcəyik. Elə bir mahnı olsun ki, o rayon mahnısı. Dağlarının şaxtası var, barı var, bağlarının baxçası var, barı var. Sevənlərin gülər üzlü yarı var, toy düyünlü gözəl elim, Şəmkirim Azərbaycanım. Eşq olsun Azərbaycanımıza, eşq olsun Şəmkirə, amma mən istəyirəm eşqim söyləyək. Şən oxumaq istəyirəm, eyəmə? Şən oxumaq. Onda Rayanın şən mahnılarından biri səslənsin. Buyur əzim.
mı çeker? Dilin olsa bal şeker, sevdiğin nazlı çeker. İki yar birbirine, can diğer can eşine. Gelmişem toyuna gelin, kurban olun koyuna gelin. Elini ver eline, oyna gelin, oyna gelin. Gelmişem toyuna gelin, kurban olun koyuna gelin.
atam oynasın, sevinsin ürəkdən anam oynasın. Mənim şad günümdə anam oynasın, oynasın oynasın anam oynasın. İstəyirəm anam. Teşekkürler, Əflatun müəllim. Çok sağ olun, var olun, güzel ifalar. Ve Əflatun müəllimin bu yeni mahnılarından biridir. İlla ki de ben çok toylarda, adeten belə deyək de görürler de Instagram sayfasında, sosial şəbəkələrde daha çok Əflatun müəllimlə beraber ben toylarda iştirak edirim. Elə ondan savayı da bir de görürüm ki, elə Əflatun müəllim olmayan yerde de gəlir. Bəylə atası rəqs eləmək üçün və yaxud da gəlinlə atası rəqs eləmək üçün istəyirəm, dostlar, atamdan oynayım mən. Bu yaxınlarda sosial şəbəkələrin birində də Respublikanın xalq artisti Röyada da gördüm ki, Röya orada deyir ki, ən çox sevdiyim Əflatun Qubadovun bir mahnısı var. İstəyirəm bu toyda atamdan oynayım mən. Arzu edək ki, bütün balalar atalarla oynasınlar. Gözəl müəllim. Amin Allah. Mən bir şey də mənə yazırdılar ki, bəs atamla oynayayım, bəs anamız. Ona görə bu bir mahnını da mənim xoş günümdə. Zulma saldın da bizi. İndən sonra indi bunu oxuyarıq. İndən sonra o atamla oynayımdan sonra eyni muğam üstündədir. Ki oxumaq olar, mənim xoş günümdə anam oynasın. Dərdimi, halıma yanan oynasın. Ümumiyyətlə, mən bir şey deyim. İşləyir yəqin bu mikrofon. İşləyir, işləyir. Deyəsən, bu səs gedir yəqin ki. İşləyir, işləyir, danışın, danışın, danışın. Ümumiyyətlə, baxın, elə müğənnilər var ki, bax, o mövzular Əflatun müəllimdə xüsusi yer tapır. Bildiniz necə? Yəni, yaraşır da. Yaraşır. Yaraşır. Həmi səsinə, həmi onun çatdırmasına, ki o necə çatdırır, onu o anaya, ataya. Bəli, uyğun gəlməlidir, çatdırmalıdır. Və mən də ona çatdırmalıyam ki, hazırda qısa reklam fasiləmiz var. Bunu sənin kimi çatdıran yoxdur da bu. Yox, mən başqayam da, Mişail başqadır da. Sən ki onu bilirsən, deymə də mənə. Deymə mənə. Qoy mən işimdə olum. Amma vəd verərək reklamları ayrılacaq ki, reklamlardan dərhal sonra mənə məlumat verirlər. Telefon zəngləri var artıq müxtəlif bölgələrdən. Eləcə də bizə tanış olan doğma insanlardan birinə zəng eləyib. Reklamlardan dərhal sonra yenə həm telefon bağlantıları olacaq, həm də gözəl ifalarla davam edəcəyik. Reklamlar.
Mikail Qrup başda Rustan Əbilov olmaq şərti ilə dəyər musiqiçilərimizin hər birinə təşəkkürümü bildirirəm. Və məqamdır ki, bir alo söyləyəcəyik. Telefon xəttində tamaşaçımız var. Daha sonra sponsorlar haqqında yenə geniş məlumat əldə edəcəksiniz. Alo. Alo. Hə, yenidən qoşulacaq. Odur ki, yenidən qoşulana qədər telefon xətti alınmadı. Mən istəyirəm sponsorlarımız haqqında məlumat verim. Yenə Sosna şirkəti haqqında danışacağıq ki, bugün Azərbaycanın yerli brendi olan Sosna şirkəti laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur və onu da söyləyim ki, təkcə Azərbaycanın bölgələrinə deyil, eləcə də xarici ölkələrə də həm topdan, həm də pərakəndə satışı var Sosna şirkətinin. Keyfiyyətə söz ola bilməz. Hər dəfə söylədiyim kimi elə bugün də söyləyirəm ki, Sosna adı varsa orada yüksək keyfiyyət var, zəmanət var. 055-244-31-64, 070-353-53-27 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz Körpü Mebeldir. Zövqlə körpü yaradan, bəli. Zövqlü mebellər yalnız və yalnız hardadır Körpü Mebeldə. Çox rahat bir ünvanı var. Yenə söyləyirəm, düz Xalqlar metro stansiyasının yaxınlığındadır, elə yanındadır desək daha uyğun olar ki, Körpü Mebeldə həm yerli, həm də Türkiyə istehsalı olan zövqlü, göz oxşayan evinizi bəzəyəcək müxtəlif dizaynda olan mebellər var ki, 8 marta özəl olaraq mən Mikailin adından yaxınlaşanlara söyləyirsiniz ki, mən Mikailin verişində eşitmişəm, gəlmişəm, xüsusi endirimlərdə əldə edəcəksiniz və söylədiyim kimi həm 8 mart həm də Novruz bayramı ilə əlaqədar xüsusi endirimlər, özəl endirimlər var ki, bu endirimlərdən yararlana bilərsiniz. Körpü Mebel bu şəraiti sizin üçün yaradır. 055-585-86-64, 055-388-86-64 nömrəsi aktivdir. Təbii ki, keyfiyyətli mebellər zəmanətlə Körpü Mebeldən sizə təqdim olunur. Təşəkkürlərimiz bu qədər. Telefon xətti alınır mı? Yoxsa alınır. Alo. Alo. Alo, salam. Salam, hər vaxtınız xeyir. Mikail. Bəli. Mənim qardaşım. Elşad Qarayev. Bəli, bəli, bəli. Sağ düzümündə sulduzun əl işlərini gördüm. Alqışlıq. Elşad Qarayev. Niyə alqışlamışsınız? Aranız yoxdur Elşad Qarayevlə. Sonra üzbəüz gələcəksiniz. Ha? Elşad müəllim, hər vaxtınız xeyir olsun. Nə gözəl zəng edirsiniz. Sağ olun, hər vaxtınız xeyir olsun. Gözəl qonaqlardır. Əflatını gördüm, Qubadov, mənim qardaşım. Sağ ol. Gözəl sənətçimiz. Hər oxuduğu musiqi dəbən bilən sənətkarımız. Sağ ol, var ol. Qardaşım, Arzu xanımı salamlayıram burada. Raya xanım, Şəmkirdən xoş gəlib. Bəli, Əbilovdakı həmişə bizim dostumuz, gözəl qardaşımızdır. Verilişiniz düşərli olsun. Uzun ömürlü olsun, qardaş. Var olun. Nə vaxt çağırsan, bilirsən ki, biz gülə-gülə gəldik sənə verilişlə. Böyük məmuniyyətlə, əlbəttə ki, dəvət edəcəyik. Bizim üçün də çox xoş olacaq ki, yenə həmşəki kimi Elşad Qarayevdə Kanal S-də Mikailin proqramında qonaq olacaq. Bir ürək sözünüz, istəyiniz, arzunuz. Ürək sözüm odur ki, Allah xalqımızı qorusun. Bu gün də çərşənbədir, su çərşənbəsidir. Xalqımızı təbrik edirəm. Orada eləşənləri təbrik edirəm. Əmilovu lap təbrik edirəm. Əmilov mənim qardaşımdır. Ansamını təbrik edirəm orada. Niyə Əmilovun su çərşənbəsi ilə xüsusi bağlılığı var, yoxsa? Bəli, Əmilov mənim qardaşımdır. Biz köhnə dostlarıq. Bu Əflatun işdə. Əflatun yekdir, qardaş. O brenddir. Əflatuna dəymə. Sağ ol. Öpürəm sizin hamınızı. Bir də deyirsən ki, gəlmişəm deyim. Gəldim, gəldim. Bana belə eləyəcəm. Bəli, siz də gələndə deyin, mən də onsuz da hər veriliş başlayanda gəldim, gəldim söyləyirəm. Təşəkkürlər zənginiz üçün. Elşad Qarayevidir telefon xəttində bizim dəyərli sənətkarımız, bir-birindən gözəl mahnıları, tamaşaçılar üçün, dinləyicilər üçün bəxş edən sənətkar. Növbəti bir ifanı dinləyəcəyik, amma o ifanı dinləməzdən öncə zaten Sulduzun adı çəkildisə, mən sas düzümünə görə həmişə olduğu kimi Sulduz İmanlıya dərin təşəkkürlərimi bildirmək istəyirəm. Sulduz İmanlının çalışdığı studiya Platin Studiyada. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlı metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında 055-210-39-15 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər Sulduz İmanlıya söyləyirik və Arzu Qarabağlıdan növbəti bir ifanı dinləyəcək bizim tamaşaçılarımız. Necədir? Adı gizli. Adı gizli.
Bu ne mahnılardı, bu ne sözlerdi? Biri var, bir nefer söylüyor, adı gizli. Mahnılar, ama bizim için aşkardı. Mahnılar böyle olur. Mahnılar böyle olur. Buyur, buyur. Növbəti bir ifanı eşidək. Mənim ayır dolandır öz əlimdir. O mənim nəfəsimdir, ürəyimdir. Məni hər gecə gündüz düşünəndir. Qansın adı gizli ürəyimdə. Mənim ayır dolandır öz əlimdir. Arzu ən çox sevdiyim mahnılardan biridir. Biz bu mahnın, valla, yəni bir çox mahnıları var ki, bu mahnın da xüsusi sevilir. Mən zaten anonsları yazanda heç fikirləşmədən o sözləri yazıram ki, yəni dəvət etdiyim qonaqlar. Hərdən də olur ki, belə deyək, o qonaqlardan kimsə indi gənc ifasılar olur və yaxud da sözünü o qədər də deməmiş. Fikirləşirəm, alternativ nə cümlələr tapa bilərəm ki, ona yazım da. Məsələn də, yəni, gözəl ifası var. Belə kesirəm, üstündən gedirəm. Amma bir də var ki, xüsusi möhürü olan, belə deyəm, mahnılarla sözünü demiş müğənnilərdə söz axtarmıram, sözə görə cibə girmirəm. Dərhal yadıma düşür, gözəl sözlər yadıma düşür, o gəlişi gözəl sözləri yazıram, o sözlərdən də
birini sənin için yazmıştım. Dərin təşəkkürümü bildirəm Mikayıl, çox sağ ol, var ol. Allah səndən çox-çox razı olsun. Ümumiyyətlə, mən çox şadam ki, həqiqətən çox sevinirəm ki, mənim oxuduğum nəğmələrin demək olar ki, 80-90% sevilir. Yəni, xoşa gəlir, dinlənilir. Yəni, bu mənim üçün yəni, bir dünyadır. Təbii ki, mənimlə bahəm, mənim sənət dostlarım üçün də yəni, bu bir gözəl haldır. Amma istəyirəm bir şey deyim. Bilmirəm, Əflatun müəllim də, Rayxan da mənə qoşular. Nəyə? Bu yaxında bir, deməli, bəstəkarla bir yerdəyəm. Mahnı göstərir. Deyir ki, Arzu xanım, yəni mahnıları göstər, deyirəm, yox, mahnı mənim xoşuma gəlmir. Gələn mahnı desin ki, oxu məni. Ümumiyyətlə, mahnı el olmalıdır ki, mahnı desin ki, məni oxu, oxu məni, belə olmalıdır da. Yoxsa, şimdi oxuyum da mahnı da, yəni bu xatirinə yox. Deyir ki, yox, elə deyil, gərək mahnı sənin xoşuna gəlməyən tutur da. Yəni sənin müğənninin xoşuna gəlməyən mahnı belə tamaşaçı sevir. Deyirəm, yox, ola bilməz. Mən əslində o mahnını sevəndə, dinləyəndə, elə mən özüm ona bir tamaşaçı ismində, dinləyici kimi mən ona qulaq asıram. Əgər o mahnını mən sevməyəcəmsə, o mahnı mənim qəlbimə, könlümə, ürəyimə yatmırsa, o nətər o tamaşaçı onu dinləyəcəkdir da, yəni. Bunu mən sevməliyəm bu mahnını. Sevdirməyi də bacarmalıyam. Sizi sevən, ürəyə yaxın olan tamaşaçılarımızdan biri bizim telefon xəttindədir. Alo. Alo? Bəli, bəli. Axşamınız xeyir olsun. Axşamınız xeyir, o qədər öyrəşmişəm axşamınız xeyirə. Axşamınıza bax. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Kimlə danışırıq? Bakı şəhərindən Zeynəb xanım. Zeynəb xanım, hər vaxtınız xeyir olsun. Sabahınız da xeyir olsun. Günortanız da xeyir olsun, axşamınız da xeyir olsun. Gününüz xeyirli olsun, söyləyirik. Sağ olun, sizlə bir yerdə. Təşəkkürlər zəng etdiyiniz üçün. Sağ olun. İlk efirinizdir, ilk efirinizdir, ilk tərşənbiyə təsadüf edir. Alo. Eşidirik biz sizi, buyurun. Birinci tərşənbəmiz mübarək olsun. Yeni gələn Novruzumuz uğurlu gəlsin. İnşallah. İnşallah. İli ildən gələn illərimiz uğurlu olsun. Uğurlu olsun. Həm sizlər üçün, həm bizim üçün, bütün Azərbaycanımız üçün. Əzəlimin də yeni verilişini təbrik edirik. Uğurlu olsun, necə deyələr, uzun ömürlü olsun. Biz onun verilişlərini, axşam verilişlərini də həmişə dinləyirik. Və indi də gün orta. Bəli. İndi də gün orta. Adətən axşamlar izləmişsiniz. Bəli, bəli, i̇ndi də gün orta. Axşamlar vərdişə olmuşduq. İndi də gün orta. Bu vərdişdən irəli gəldi. Ona görə axşamınız xeyir söylədim. Olar. Var olun. Təşəkkürlər. Baxan gözləriniz var olsun. Zəng etmişsiniz bizə. Biz də sizlərə var olun söyləyirik. Hər zaman baxın, çünki Mikayılın aparıcılıq etdiyi proqramda yalnız təntənə var, yalnız çalçağır var deyib gülmək var. Aqressiyadan uzaq, negativdən uzaq olaraq. Təşəkkürlər, var olun. Və bir təşəkkürüm də var. Mən istəyirəm o təşəkkürü də, çünki bax, bizim qonaqlar artıq ilk verişdən o rahatlığı hiss elədilər. Çox rahat. Arzu elədi mi? Allaha and olsun. Yəni veriş başlayanda elə əyləşən kimi dedim ki, Əflatun müəllim, nə qədər rahatdır. Çox rahatdır. Çox rahatdır. Bax, Divan Kresto bizə Butasofa Divan Kresto fabriki var. Butasofa. Butasofadan təqdim olunur. Hər növ Divan Kresto satışı var Butasofada. Sifariş edə bilərsiniz. Çox münasib qiymət var. Eləcə də sənin qohumundur da, kreditlə də olar. Yezdəndir. Aha, var ay Yezdə. Fikrətdən var bəyəm. 077 717 11 19 077 717 11 19 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər Butasofa Fikrət qardaşıma. Xüsusi təşəkkürlərimi bildirmək istəyirəm və nə qədər vaxtımız var? Zamanımız var mı reklamlara qədər? Var vaxtımız. Odur ki, niyə də növbəti bir ifanı dinləməyək, Rayadan dinləyəcəyik. Bəli, əgər olarsa, mən bir-iki təbrikim var, salamım var. Onu da gəbər eləyək. Təbrikləri edək, reklamlardan sonra sənin ifandan qayıdış edərik. Çünki bizə baxanlar var, mənə də yazıblar, mən onların da adını çəkəcəm. Elə mən bu sonuncu ifam Hikmət Aslanovun bəstəsidir. Bizim gözəl bəstəkarımız, həm də gözəl müğənnimiz. Bəli, mən buradan salamlayıram Hikmət müəllimə. Çox sağ ol deyirəm bu gözəl mahnıya görə. Və musiqisi Hikmət Aslanovundur. Sözləri, mən bunu hər verilişdə vurğuluyuram. Mənim əziz dostum, qardaşım, düyərli elinin igid bir oğlu, amma özü Moskvada yaşayır, amma Mikayıl şair zad deyil ha. Elə təbii gələndə yazır. Sözləri də mənim əziz qardaşım Babəkə
Duyarlı, Babək Duyarlı'ya aid olacaq. Və bizi Moskvadan izləyir. Təbii ki, hər bir bölgədən izləyirlər bütün Azərbaycanımızın. Ələfsus da bizim həm yerlərimiz axı Rusiyada çoxdur. Moskvadan bizi izləyənlər çoxdur, Sankt-Peterburqdan izləyənlər çoxdur. Mən Noruz Əl qardaşım başda olmaqla hamını salamlayıram. Hər kəs var olsun və bizə Türkiyədən də baxırlar. Gülafət xanım Yozqatdan bizə yazıb ki, baxıram qonaqlarınızın hər birinə salamlarımı söyləyirəm. Biz də sizləri salamlayırıq. Zaqatala'dan Zabil yazır, yazır ki, baxıram hazırda. Eyni zamanda Ülviyə Namazova yazıb ki, tamaşa edirəm. Pünhan Piriyev, hansı ki sabah qonaqlarımız olacaqlar. Murad salamlayır, Mingəçevirdən bizə baxırlar. Gülnar xanım yazıb ki, mən sizi Ramanadan izləyirəm. Eyni zamanda Ümit dostumuz İstanbuldan yazıb ki, Mikail, hazırda sizə tamaşa edirik. Mən də buradan Ümit dostumuzu salamlayıram. Özü Türkiyədə yaşayır, amma belə deyək də, Cənub bölgəsindən də, Masaldan da hazırda bir səs də göndərib, səsi reklamlarda dinləyəcəyik. Hər kəsin baxan gözləri var olsun. Biz az sonra davam edəcəyik. Söylədiyim kimi, qısa reklam fasiləmiz olacaq. Amma siz canlı bağlantı da yaradıb, tamaşaçılar, zəng edə bilərsiniz. Hansı ki, biraz bundan öncə Elşad Qarayev dəyəri sənətkarımız zəng etmişdi. Biraz bundan öncə də bir tamaşaçımız Sabunçu söylədi də, elədi. Elədi mi, deyəsən? Baş şəhərindən bizə tamaşa edirdi. Rustan, Cəlləbatan yəqin baxırlar sənə. Baxırlar. Mikail, elə qoy onu da qeyd edeyim, elə yerinə düşdü. Elə Əflatun müəllimi də sevənlər yazmışdı mənə. İnşallah bir toy olacaq. Əflatun müəllimi ora dəvət edəcək Allahın köməklə indənlə mən təbrik edirəm mənim anar qardaşımın balasının toyunu, balaların toyunu. Telman doktor, Allah ona rəhmət eləsin, onun balalarıdır. Çox sayılan, seçilən, çox qabiliyyətli oğlanlardır. Və istəyirəm bu toyda atamla oynayım. Mən şəxsən balaca bəylərin anasının arzusudur ki, Əflatun müəllim orada oxusun. İnşallah. Telefon xəttində bizim dəyərlimiz Roza Zərgərlidir. Hər vaxtınız xeyir olsun, Roza xanım. Hər vaxtın xeyir. Nə gözəl yaraşırsan bu cahana, bu cahana, bu efirə. Kanal Esin efirinə. Məhz Kanal Esin efirinə. Həməşə deyirsən, gəldim, ey gəldim. Əslində belə deyil. Gəldi, ey gəldik, ey gəldik. Qonaqlı, qaralı, sazlı, sözlü, musiqili. Xoş gördüm səni, çox gözəl görünürsən. Minnətdaram, Roza xanım. Xırda da olsa qonaqlarımızı salamlayıram. Hər zaman belə gözəl, səviyyəli, sənətli, sözlü qonaqlarım var. Bugün də o günlərdən biridir. Hər birinə xoş gəldin deyirəm. Əziz tamaşaçılarımızı da salamlayıram. Çünki mən bir balaca kəlmələr deyəcəm, hər kəs də dinləsin. Mən onu həmən gözəl pavilyonundan tutmuş, əziyyət çəkən uşaqlarımıza, hal-hazırda kadr arxasında olan uşaqlarımıza, musiqiçilərimizə, ümumiyyətlə Mikailin adı gələndə dəstək duran hər kəsə rəhbərlikdən tutmuş, Rəşad müəllim, Ramin müəllim rəhbərlikdən tutmuş, hər kəsə təşəkkür bildirirəm. Çünki Mikailin şovusun üzərində 2 il yarımdan çoxdur ki, çaba göstərirdim. Və mənim o... Halal edin, haqqınızı, əziyyətinizi halal edin, Roza xanım. Halal, halal, min kərəm halal. Sən halal oğlansan, yaxşı qardaşsan və yaxşı aparıcısan. İnşallah oradan elə anons edirəm ki, belə qonaq yoxdur, ha? Mən görünəcə hayasız qonaqlardanım. 8 martda özüm şəxsən olacağım efirində və 8 martda sənin gəlişin münasibəti ilə böyük bir sürprizim var sənə. 8 martda adətən qadınları sürpriz edirlər. Adətən, mən sənin tamaşaçı qadınlarının hamısına böyük bir sürpriz edəcəm. Sənin adından sənə olacaq bu sürpriz. Çünki sən xəbərin yoxdur. Biz Kanal S olaraq səninlə hazırlamışıq. Və həmən gün, yayım günündə çox böyük şok olacaq, xəbərlər olacaq. Və bütün bölgələrin gözü Mikailla 5 gündə olsun. Azərbaycanın bütün gözəl güşələri. İlk dəfədir ki, adətən ad günümü gözləyirdim böyük səbirsizliklə dekabrın 5-ini, amma ilk dəfədir ki, mən 8 martı gözləyəcəm. Ona görə gülçəkdən bol elə gəlirəm, elə gəlirəm. Təbrik edirəm, gözəl yaraşsın hepirə. 27 martda da bizim sizə sürprizimiz olacaq. Yəni, biləsiniz, mən təşəkkürümü bildirəm və qonaqlarımız da bilsin, ekran vasitəsində bizi izləyən tamaşaçılar da bilsinlər ki, Roza xanım Kanal S-də baş prodüser vəzifəsindədir. Eyni zamanda bizim sevimli müğənnimizdir, sevimli sənətçimizdir və təbii ki, mən
Buradan teşekkürlerimi bildirirəm. Boş yere, əbəs yere söylemirəm ki, haqqınızı halal edin. Çünkü sözün əsr mənasında 2 ildən çoxdur ki, Roza xanım arzulayırdı ki, mən Kanal S-də olum. Kanal S-dəyəm və hətta buradan da deyirəm ki, reklamlarımız var. Reklamlardan sonra görüşürük. Reklamlar. Sözləri var. Elə od qoymusan ki, sevmərəm bir daha. Amma əslində, kim ki od qoyur, onu daha çox sevirsən. Təzaddır da. Valla. O ki, o sənə od qoymayan var. Ha. Od qoymayanı arxayın olursan. Deyirsən ki, əşi, mənə od qoymur. Da, budur da. Amma elə ki, od... Hə, Vüsal dəstə. Deyəsən, od qoyanlar çox olub sənə. Hə? İndi deyə, aləmi vuraram bir-birinə. Siz reklam arası mən işləri qarışdırmışam. Özü bir-iki dənə, bir-iki kəlmə deyib. Arzu gedəndə ondan söhbət eləyəcəyiz. Hə, ara əvvəldən qarışıb, reklamdan qarışıb. Bəli. Mən ara qarışdırmaq fikrində deyiləm, amma sualıma cavab axtarmaq fikrindəyəm. Mən dəyərli dostum, dəyərli sənətkar Əflatun Qubadov. Əflatun Qubadovun mahnılarını mən çox toylarda eşidirəm. Çox ifaçılardan eşidirəm. Və mənim digər verilişlərimdə də, indi burada da təbii ki, olacaq ki, gələn ifaçılar olur ki, Əflatun Qubadovun mahnılarını ifa eləyirlər. Çox maraqlıdır, o ifa eləyirlər toylarda da, efirlərdə də. Buna münasibət necə olur? Münasibətim yaxşıdır. Yaxşı temaya toxundun, sağ ol. Oxuyanlar kim icazə alırsa, yəni o mahnılar mənim balalarımdır. O mahnıları mən sevdirməsəm, onu götürüb oxumazlar heç kim. Əlbəttə. Onu mən sevdirmişəm ki, onu oxuyurlar. Zəng eləyirlər, icazə alırlar. Yəni, böyük məmuliyyətlə mən də deyirəm ki, oxu, halal xoşun olsun. Məsələn, sənətkar, sənətçilər var, sənətkarlar var.
Elnur Məmmədov bu yaxında zəng elədi ki, bəs müəllim sənə bir mahnı oxumaq istəyirəm. Dedim ki, əgər zəng eləmirsənsə buyur. Oyna oyna yarım. Tarkamanın. Hə, Almaz Saraylı. Yəni hamısı sənəti yəni professional sənətçi. Bəlli olan, bəli. Bəli, bəli. Sonra bu yaxınlarda Niyam Salami zəng elədi ki, sənə bir mahnı oxumaq istəyirəm. Dedim ki, böyük məmnuniyyətlə oxu. Hansı mahnı idi ki, o Niyam Salami? Ya hələ demirəm də, yəni onu özü deyər. Telefonda gördüm ki, Xurama Şuşalı yazıb mənə ki, və sənin mahnıları çox sevirəm, istəyirəm mahnını oxuyam. Dedim ki, buyur, yəni mahnı oxunmaq üçün də. Amma elələri də var ki, inan, heç o sənət sözünün heç sı hərfi yoxdur ya onda. Adam utanırdı, nə icazə alır, nə, bilsən, haqqa girmək olmaz da. Bu mənim haqqımdır, bu mənim balalarımdır, bunu mən əziyyətlə yaradıram. Yəni, mənim onlara sözlərim, mən heç kimə demirəm ki, məsələn, mahnımı oxuma. Məsələn, bir mahnımı da Kərim Abbasovdur da. Hə, Kərim Abbasov, bəli. Zəng elədi ki, müəllim, oxumaq istəyirəm. Dedim ki, böyük məmnuniyyətlə oxu. Bütün mahnı, yəni sənətçilər hamısı müraciət eləyirlər. Sağ olsunlar. Mahnı oxunmaq üçündür, saxlamaq üçündür. Mən də sevinirəm ki, yəni bu gözəl sənətkarlar mənim mahnılarımı oxuyurlar. Niyə başqasının mahnısını oxumurlar? Amma aidiyyəti olmayanlar, sənətə aidiyyəti olmayanlar. Var. Bu, dünən də, bugün də görmüşəm, o TikTokda paylaşır. Yəni, gör nə dərəcədir, mənim səsim qalır. Oxuyur, mənlə duet oxuyur. Yəni, hə, düzəldi özü. Düzəldi, duet oxuyur. İcazə də istəmir. İcazə də almayır. Bəli. Yəni, kim icazə alırsa, mən yəni, o mahnıları deyirəm ki, halal xoşum, ged oxu. Yəni, bu onsuz mənim adımla bağlıdır. Bu, mən sözün demişəm bu mahnıların. Ha, belə... Bəli, ifa zamanı yada düşürdü, Əflatun Qubadov mahnısıdır. Amma aidiyyəti olmayan adamlar, mən sizinlə o qədər razıyam ki, bir də baxırsan, belə deyək də, o sosial şəbəkələrdə o qədər aidiyyəti olmayan müğənnilərin nəzərdə tuturam, müğənni olmaq istəyən və ola bilməyəcək heç vaxt. Onlar elə mahnıları götürürlər, ifa eləyirlər ki, adam həqiqətən də baxırsan ki, yəni, nifrət hissi oyanır sosial şəbəkəyə ki, yəni bu əl çatanda axı televiziya əl çatmazdı. Onlar üçün əl çatmazdı. Televiziyaya onlar çıxa bilməzlər. Amma bir sosial şəbəkədə istədiklərini eləyə bilirlər. Odur ki, təəssüf ki, sosial şəbəkələrdə buna icazə var. Yəni bunun mahnının yiyəsi var, bunu yaradan var. Bundan bir heç olmasa icazə al. Onsuz mən heç kimə yox demirəm. Yəni zəng eləyirlərsə deyirəm, hə, oxu. Bu yaxında sənin ad günündə bir cavan oğlanla həyat yoldaşıdır deyəsən qızla. Ruzi Günay, bəli. Oxumuşdular, icazə almamışdılar. Gəlir ki, bəs müəllim, bəs üzrlü sayın, utanırıq da deyək. Sən mahnı oxumuşdur, icazə almamışdır. Günay, güzel. Dedim, da icazə gəldi, aldı usta. Yəni, bu icazə alınmalıdır. Kimlə nasıl olmayaraq? Əlbəttə, icazə alınmalıdır. Çünki o sizə məxsusdur. Bəli. Sizin məhsuldur. Sizin təbirinizsə desəm, o sizin balalarınız sayılır da, onu ərsəyə gətirmək, ifa eləmək, onu sevdirmək. Mükəl, özün şeyi Mükəl, deyirsən. Yəni, mən mahnılarım, indi mən deyirəm, yəni, xoşum gəlmir elə şeydən. Buyurun. Elə, sən yəni, deməlisən də, mən. Yox, mən mahnılarım, yəni, oxuduğum mahnılarda, gör neçə illərdir. Bəli. Gör neçə illər mahnılar bugün də sevilir. Ölən bunun bəli. Dərdindən. Bəli. Haradasa uzun illərdir. 20-25 il ömrü var. Məsələn, mən bir lirik mahnım var. Nə vermisən mənə dünya? Bu gündə o sevilir. Məsələn, bəyin dostları. Bəli, bəyin dostları. Bəyaz gülüm. Toyların bəzəyidir bir vaxtlar. İndi də... Yo, indi də oxunur. İndi də oxunur. Ceyran Amandı. O möhürdür. Şah mələyim. Bəli. Məsələn, xalq mahnısı kimi gedir. Bu gözəli necə sevməyəm, Allah. Zamanla belə onlar da xalq mahnısına çevriləcək inşallah. Ya, bir mahnılar şey, çox da yadlarında. Atamla oynayım gəlib. Nə qədər vaxtın gedir? Kifayət qədər də sevilir. Bir şeir yazdırsan. Yarım gəlir. Zamanım parım gəlir. Nə qədər vaxtını aparır. Hamı vaxt sərf eləyir, əziyyət çəkir. Yuxusuz qalır, gedir belə studiyalarda əziyyət çəkib mahnı yazır. Gəlirlər, oxuyurlar hazırın nəziri. Bir də baxırsan ki, nə yaxşı da bu sosial şəbəkələr var. Bir də baxırsan ki, oradadılar. Yenə deyirəm, yenə bir oxuya da bilsələr, dərd yarıdır. Ona görə də nə yaxşı ki, belə deyək də, televiziya var, televiziyanın sosial şəbəkənin bax, fərqi ondadır ki, o cür, belə deyək də, müğənniciklər ki, sosial şəbəkədə at oynadılar, amma televiziyaya ayaq aça bilmirlər, ayaq aça da bilməyəcəklər, çünki televiziyanın çəkisi başqadır, sambalı başqadır,
Və hazırda Kanal S-dəyik. Zamanımız nə qədərdir? Çünki bilirəm, qısa bir fasiləmiz olacaq. Çox qısa, o fasilədən sonra qayıdış edəcəyik. Necə? Bəli. Odur ki, gözünüz bizdə olsun. Çox qısa bir fasilədə o ki, musiqisi dostlarımız da hazır olsunlar. Belə deyək də, o qısa fasilədən dərhal sonra Əflatun Qubadovdan növbəti bir ifanı dinləyəcəyik. Odur ki, ekrana balaca da yaxın eləşin.
əla. Əflatun müəllim bir neçə gün bundan öncə bu qadasın aldığım mahnısını eşitməmişdin. Mikrofonla, mikrofonla. Mən deməli toyların birində idi. Bir də gördüm ki, eşitdim, bütün mahnıları bilirəm əzbər. Gördüm, yox. Bu yeni mahnıdır. Əflatun müəllimə dedim ki, hə, bu yenidir. Qadasın aldığım. Sözü musiqisi Həbibinindir. Həbibini salamlayıram. Reklam fasiləsində yazmışdı, şəkillə yollamışdı. Həbibini burdan salamlayıram. Düzdür, Həbibini də dəvət eləmişdim. Dedi, bir bağlıca səhhətimdə narazıçılıq var. Olmasın dərdazar və Həbibini də dəvət eləyəcəyik. Həbibinin bir mahnısı da var da. Mahnıları çox. Yox, o daha çox populyar. O gün biraz da diskoteçdir mahnıdır. Əvvəl o mahnını tanımadım. Sonradan səs rejissoru Rıza dedi ki, bilirsən oxuyan kimdir? Dedim, yox. Dedi, Həbibidir. Ha, dedim, əla. O janrda da var, bu janrda da var. Əla, təşəkkürlər. Var olsun, təbinə qüvvət Həbibi söyləyirik. Zamanımız var. Mən istəyirəm bu zamandan istifadə edək. Varımızdır da, bizim 4 dəqiqə bəs eləyir bir mahnıya. Kifayət qədər bəs eləyir. Növbəti bir ifanən bu təntənəyə davam edəcək. Arzu Qarabağlı buyursun. Tam mərkəzə gözəl bir ifanı yenə dinləyəcəyik. Arzudan Vüsal da bayaqdan oradan işarə edir ki, filan mahnı, filan mahnı. Bilirik, ay Vüsal. Bilirik. Vüsal özü bilir. Təşəkkürlər gözəl ifaya görə.
Ve ben qonaqlarımızın her birine teşekkürümü bildirim. İstedim sonda Raya'nın canlı ifasıyla yekunlaştıraq. Eflatun müəllim, çok sağ olun. Gelişiniz için arzu əzim. Teşekkürler. Raya, buyur. Biz canlı ifayla bugünə yekun vuracağıq. Sabah yenə eyni saatte, eyni məkanda Kanal S-də görüşürük. Hələlik. Buyur Raya'dan canlı ifayla yekun. Buyuraq. Üç, başladı. Seyyahdan. Verilişin sponsorları Sosna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Körpü Mebel.